Naziri Emin Əmrullayev Azərbaycan Dövlət İqtisad Universitetində Bloomberg Maliyyə Laboratoriyasının və muzeyin açılışında iştirak edib. Sonra muzey və kitabxana ilə tanışlıq olub. Qeyd edilib ki, burada universitetin tarixi ilə bağlı sənədlər nümayiş olunur. Təhsil naziri açılışdan sonra tələbələr və müəllimlərlə görüşüb. Jurnalistlərə açıqlama verən Emin Əmrullayev Ukraynada təhsil alan azərbaycanlı tələbələrin Azərbaycandakı ali təhsil müəssisələrinə köçürülməsi məsələsinə aydınlıq gətirib. Həmin qaydalara uyğun olaraq yay ərzində təbii ki, tələbələr müraciət edə bilərlər. Yəni, hər hansı bir xüsusi güzəşt düşünmürəm ki, hal-hazırki qaydalarda nəzərdə tutulmuyub. Və ümumiyyətlə, bizim köçürməklə bağlı fərqi yoxdur hansı ölkədən, hansı daxili və ya xarici ölkədən. Köçürmə prosesinə olan münasibətimiz bundan ibarətdir ki, köçürmə prosesi bu və ya digər bəhanə altında universitetlərə qeyri-qanuni qəbul ilə nəticələnməz. Təbii ki, yenə də müvafiq qaydada ayrı-ayrı hallarda baxıla bilər, amma hansısa bir şəkildə Ukraynada insan təhsil alırsa, bugün kütləvi şəkildə onların Azərbaycan universitetlərinə qeyri-şərtsiz, belə deyək, qəbulu və ya köçürülməsi müzakirə mövzusu deyil, amma qaydalar yenə də, qaydalar dəyişərsə bu ayrı mövzudur. Hal-hazırda belə bir qayda yoxdur və dediyimiz kimi ənənəvi qaydada həmin tələbələrin də bu prosesə müraciət etmək hüququ var.